Vaşinqton Ermənistan və Azərbaycanın sülh sazişi əldə etməsini vacib məsələ hesab edir. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin sözçüsü Metiu Miller deyib. Bu bir müddətdir ki, təbliğ etdiyimiz bir amildir. Bildiririk ki, hər iki tərəf çətin kompromislərə getməyə hazır olarsa, buna nail olmaq olar. Aydındır ki, son bir neçə ayda belə bir şey görmədik. Prezident İlham Əliyev və baş nazir Paşinyan gələn həftə görüşəcəklərini bəyan ediblər. Onların görüşməsinin və nəticədə iki ölkə arasındakı uçurumu aradan qaldırmasının vacib olduğuna inanılırıq, deyə o bildirib.